Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı şəhərində fəaliyyət göstərən məşhur Dubai Tars avtosalonlarının sahibi həbs edilib. 1975-ci il təvəllüdlü Zaur Həşimov Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. O, vətəndaşlardan daxil olan şikayətlər əsasında tutulub. Zaur Həşimov zərər çəkənlərə qarşı külli miqdarda dələduzluq etməkdə ittiham olunur. Onun əməlləri üzrə toplanan materiallar əsasında Nərimanov Pinin İstintaq Şöbəsində cinayət məcəlləsinin dələduzluq maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. Dinin mətbuat xidmətindən Zəhər Həşimovun saxlanılması faktı təsdiq edilib. Əlavə olaraq bildirilib ki, həmin şəxsin qanunsuz əməllərindən zərər çəkən başqa şəxslər varsa, bu barədə polis orqanlarına məlumat verə bilərlər. Bakı şəhərində fəaliyyət göstərən məşhur Dubai Tars avtosalonlarının sahibi həbs edilib.